ülkede karantin rejiminin elan edilmesiyle alakadar Azerbaycan polisi güclendirilmiş iş saatiyle hizmete start verdi. Ülke dahilinde ve Bakı şehir üzere olan bütün küçe ve yollar polis emektaşları tarafından tam nezarete götürülmekle hizmetin aparılması temin edildi. Stasyonlar yoklama bırakılma postlarında karantin taleplerinin yerine getirilmesiyle bağlı nezaret güclendirildi. Harekete verilmiş icazelerin yoklanılması, elbette de inzibati tembih tedbirlerinin görülmesi neticesinde orta hesabla gün ərzində yüzlerce sürücü inzibati məsuliyyata cəlb edildi. Beləliklə, polis əməkdaşlarının gücləndirilmiş saati ilə xidmət aparması, məlum karantin rejimi ilə bağlı təbliğat işinin gücləndirilməsi, vaxtaşırı hərəkət iştirakçılarına tövsiyə xarakterli və inzibati tənbih tədbirləri haqqında informasiyaların verilməsi müsbət nəticələr əldə etməyə imkan verdi. Bununla yanaşı, Bakı şəhər üzrə qeydə alınan yol nəqliyyat hadisələrinin azalması, onların ağırlıq dərəcələrinin yüngülləşməsi, koronavirusa yoluxma hallarının azalmasına səbəb oldu. Bu da Azərbaycan polisinin bu mübarizədə göstərdiyi şücaətin bariz nümunəsidir. Polis vətəndaş münasibətlərində həmrəliyin yüksək səviyyədə təşkil edilməsinin nəticəsidir ki, gündəlik koronavirusa yoluxma hallarının sayı getdikcə aşağı düşür. Biz birlikdə güclüyük.